İran İslam Respublikasının ali rəhbəri Əli Xameneyin Azərbaycandakı nümayəndəsi Əli Əkbər Ocaq Necat Azərbaycanı tərk edib. Unikolog xəbər verir ki, bu barədə İranın Azərbaycandakı səfirliyindən BBC Azərbaycancaya bildirilib. Qeyd olunub ki, Ocaq Necat bir aydır ki, Tehrandadır. Xatırladaq ki, oktyabrın 5-də polis əməkdaşları və digər mütəxəssislərin iştirakı ilə Hüseyniyə məscidinə baxış keçirilib və ibadət yerinin fəaliyyəti dayandırılıb. Hazırda orada epidemioloji xidmət tərəfindən müvafiq tədbirlər görülür.